Günümüzdə sadəcə tibbi mövzuları dinləmək bəzən sıxıcı, bəzən isə yorucu gəlir. İlk öncə cəmiyyətimizin sağlamlığı və gələcəyini düşünərək sizi sıxmamaq üçün bugünkü mövzuya biraz fəlsəfi, biraz da poetik yanaşacağam. Fəlsəfi yanaşsaq insan bədənindəki daxili orqanları cəmiyyətin müxtəlif institutlarına, təbiət hadisələrinə və mühəndislik sistemlərinə bənzətmək olar. Hər orqan özünə məxsus funksiyası ilə bütöv sistemin işləməsinə töhfə verir. Mədə isə xüsusi bir rola malikdir. O sanki insanın daxili aləmindəki emal və dönüşüm proseslərini simvolizə edir. Biraz poetik yanaşsaq, insan bədəni möhtəşəm bir saraydır. Beyin onun şahı, mədə isə sədaqətli vəziri. Lakin qəribəsi budur ki, bu vəzirə ən çox zülm edən ilə sarayın sahibi sən özünsən. Bəs nə üçün bu qədər laqeyd, bu qədər qəddar yanaşırsan öz mədənə? Başqasının yox, özünün, öz bədəninin ən dəyərli orqanlarından birinə nə üçün düşmən kəsilir, zülm edirsən? Əslində bu suallardan sonra susmaq istəyərdim. Amma düşünəndə ki, bunu edənlərin böyük əksəriyyəti gənclərdir, bax o zaman susa bilmirəm. İstəyirəm ki, acı da olsa həqiqətlərlə dolub daşan bu sualları hər kəs versin özünə. Bunu mən də bilirəm deyərək keçməsin. Bildiklərini dərk etməyə çalışsın və ən əsası üzləşsin yanlışları ilə. Amma zərrə məyus olmasın. Çünki indi danışacaqlarıma diqqət yetirsə, anlamağa çalışsa, biləcək ki, ziyanın yarısından qayıtmaq belə xeyirdir. Həyat ziddiyyətlərdən ibarətdir. Qaranın ziddi ağ, yanlışın doğru, kədərin sevinç, dərdin isə dərman. Yəni əldə olanın ziddini tapsaq kifayət edir. Bizim isə suallarımız var. Şübhəsiz ki, doğru suallar. Deməli, doğru suallarla artıq problemin yarısını həll etmişik. Başlıca olaraq bu mübarizəni mədənlə etdiyin müharibəni dayandır. Çünki o sənin düşmənin deyil, dostundur. Ən yaxın dostundan belə yaxındır sənə. Axı o sənsən, sənin bir hissəndir, həm də çox dəyərli hissə. Sadə yanaşsaq, bədəninin xəstə olan hər hansı bir nahiyəsini dərman içərək, yəni mədə vasitəsilə sağalda bilərsən. Təbii ki, həkim məsləhəti ilə. Bəs mədən xəstələnən zaman nə edirsən? Onu hansı üsulla sağaldırsan? Şübhəsiz ki, yenə həkimə müraciət edirsən. Yalnız bu dəfə bir tək məsləhətlə kifayətlənmirsən və əsas məsələ artıq həzm yolu ilə dərman qəbul edə bilmirsən. Çünki həzm prosesini doğru düzgün icra edəcək sağlam mədəyə sahib deyilsən. O an anlayacaqsan ki, bu mübarizənin, bu savaşın məğlub tərəfi əslində sən özünsən. O isə bir mənalı olaraq səni səndən qorumağa çalışırdı. Gəl indi baş verəcəklərə tibbi prizmadan baxaq. Heç olub ki, yeməkdən sonra mədəndə yanığı hiss edəsən, sanki içində alov varmış kimi, ya da səbəbsiz yerə şişkinlik və ağrı səni narahat edir? Əgər bu hallar səndə tanışdısa, ehtiyatlı ol. Qastrit qapını döyə bilər. Bu videoda sənə qastrit haqqında vacib məlumatları və ondan qorunma yollarını göstərəcəm. Odur ki, sona qədər izlə və sağlamlığını qorumaq üçün vacib məsləhətləri qaçırma. İlkin olaraq sənin bədənindəki həzm fabriki sayılan mədə haqqında danışaq. Heç fikirləşmirsən ki, mədə bizə nə qədər vacibdir? Yəni sadəcə yeməkləri həzm edən bir orqan kimi görürük, amma əslində o bizim bədənimizin əsas mühərriklərindən biridir. Hər şey qaydasında işləsə, özünü enerjili və sağlam hiss edirsən. Amma əgər mədə öz işini düzgün görə bilməsə, bax onda problemlər başlayır. Mədənin 4 əsas hissəsi var. Yuxarıdan qida borusu ilə qovuşduğu yer kardiya, ən yuxarı hissəsi fundus, ən böyük hissəsi bədən, bir də qidanın bağırsaqlara ötürüldüyü yer pilor. Bunların hamısı birlikdə işləyir ki, sən yeyəndə hər şey problemsiz həzm olunsun. Bəs mədədə həzm prosesi necə baş verir? Bayaq dediyim kimi, mədə bir fabrik kimidir. O qidanı qarışdırır, sıxır və onu xima adlı maye vəziyyətinə salır ki, bağırsaqlara keçməsi asan olsun. Üstəlik mədə xüsusi turşu və fermentlər ifraz edir. Mədə turşusu qidanı parçalayır və bakteriyaları öldürür. Pepsin adlı ferment zülalları parçalayır. Mukoza isə bədəni öz turşusundan qoruyur. Amma işin bir maraqlı tərəfi var. Mədəmiz çox güclü bir turşu istehsal edir. Elə bir turşu ki, dəmiri belə əridə bilər. Onda sual yaranır. Bəs niyə mədə özü həzm olmur? Bax, burada mədənin selikli qişası işə düşür. Bu təbəqə mədəni örtür və onu qoruyur. Əgər bu qişa zədələnsə, onda mədə problemləri, məsələn, qastrit və ya xora baş verə bilər. İndi gələk əsas məsələyə. Mədə sağlamlığına nə təsir edir? 1. Plastik qablaşdırılmalarda satılan sular və fast food məhsulları ilə mikroplastiklər mədəyə daxil olur deyə iltihab və həzm problemlərinə səbəb ola bilər. 2. Yediyimiz və içdiyimiz bir çox qidanın tərkibində olan aspartam və sukraloza kimi süni dadlandırıcılar bağırsaq florasını məhv edir və mədənin turşuluq balansını pozur. 3.
Qatıq, kefir kimi probiotiklər faydalıdır, amma həddindən artıq probiotik istifadəsi mədə turşusunu azaldır və həzm sistemini tənbəlləşdirir. 4. Geniş spektrli antibiotiklər mədə və bağırsaqdakı faydalı bakteriyaları öldürür və həzmi çətinləşdirir. 5. İbuprofen və aspirin tərkibli dərmanlar mədə divarını incəldərək xoraya səbəb ola bilər. 6. Çox isti çay və qəhvə mədə divarını zədələyir və zamanla reflüks və həzm pozğunluğuna gətirib çıxarır. 7. Çox soyuq içkilər həzm fermentlərinin fəaliyyətini azaldır və mədə işini ləngidir. Amma narahat olma, çünki mədənin sağlam qalması üçün edə biləcəyin şeylər var. 1. Hər səhər ac qarnına 1 stəkan ilıq suya 1 çimdik təbii dəniz duzu əlavə edib içmək mədə turşusunun balansını normallaşdırır və həzmi sürətləndirir. Lakin hipertoniya, yüksək təzyiq problemin varsa, bunu etmə. 2. Ət və proteinli yeməkləri daha yaxşı həzm etmək üçün alma, ananas və papaya kimi meyvələrlə ye. Bu meyvələrdə olan bromelain və papain fermentləri proteinlərin həzmini sürətləndirir və mədəyə düşən yükü azaldır. 3. Əgər şəkəri azaltmaq istəyirsənsə, bunu tədricən et. Çünki mədə mikroflorası şəkərə öyrəşir və birdən dəyişiklik onu stresə salır. 4. Stresi idarə et. Meditasiya ilə, idmanla məşğul ol, rahat yat. 5. Siqaret və spirtli içkilərdən uzaq dur. İnan ki, mədən sənə təşəkkür edəcək. Həzm fabriki, bədənin mühərriki və nəhayət daxilində dəmiri belə əridib həll edəcək qədər turşuya sahib olan bu qüdrətli orqanımızı bəs hansı xəstəliyi məhv edir, sıradan çıxarır? Qastrit, görünməz düşmən. Təəssüflər olsun ki, biz özümüzdə bu görünməz düşmənə bəzən şüurlu, bəzən isə şüursuzcasına kömək edirik. Qastrit nədir və bədənimizə necə təsir edir? Bu çox vaxt eşitdiyimiz, amma tam olaraq nə olduğunu anlaya bilmədiyimiz bir vəziyyətdir. Qastrit mədənin selikli qişasının iltihablanmasıdır. Yəni mədəmizin iç qatları zədələndikdə mədə turşusu həmin bölgəyə təsir edərək ağrılar və digər narahatlıqlar yaradır. Bu sadə görünən problemin altında çox ciddi məsələlər gizlənə bilər. Bəs qastrit hansı şərtlərdə meydana gəlir və onun yaratdığı fəsadlar nədir, necə yaranır? Qastritin yaranmasına səbəb olan bir neçə faktor vardır. Bunlar arasında Helicobacter pylori bakteriyası, uzun müddətli stress, siqaret və alkoqol istifadəsi, zərərli qidalanma vərdişləri və müəyyən dərmanların istifadəsi başda gəlir. Hansı əlamətləri göstərir? Qastrit mədədə yanma, ağrı, şişkinlik, ürəkbulanma və iştah azalması kimi əlamətlərlə başlayır. Bəs bu əlamətlər əslində nələri ifadə edir? Bəlkə də bu mədəmizin bizə verdiyi ciddi bir xəbərdarlıqdır. Unutmayın ki, qastrit sadə bir ağrı ilə başlamaz. O bədənin qayğıya ehtiyacı olduğunun işarəsidir. Qastrit xərçəng ilə əlaqəlidirmi? Bəzən bu xəstəlik daha da irəliləyərək mədə xorası, hətta mədə xərçənginə çevrilə bilər. Qastrit zamanla mədənin selikli qişasını zədələdikdə bu xərçəng hüceyrələrinin yaranmasına şərait yarada bilər. Təsəvvür edin, sadəcə bir neçə il ərzində müalicə edilməmiş qastrit əhəmiyyətli dərəcədə daha ciddi xəstəliklərə səbəb ola bilər. Qastritlə necə mübarizə aparmalıyıq ki, sonda o ölümcül hala çevrilməsin? Bir çox insan qastriti sadə bir mədə narahatlığı olaraq qəbul edir. Amma müalicəsiz qaldıqda o həyat üçün ciddi risklər yarada bilər. Mədə qanaması, qarın şişkinliyi və hətta qarın boşluğunda infeksiya kimi fəsadlar yarana bilər. Bəzən bu fəsadlar ölümcül nəticələrə yol açar. Nə vaxt dərhal həkimə müraciət etməliyik? Qastritdən necə qorunmalıyıq? Təbii ki, qastritdən qorunmağın ən yaxşı yolu ona yol açan amillərdən qaçmaqdır. Yaxşı bir pəhriz, siqaret və alkoqolun azaldılması, stressin idarə edilməsi, düzgün həyat tərzi qastritin qarşısını almağın əsas yollarıdır. Mədə dostu olan yulaf, zəncəfil, banan, kök, avokado, çuğundur, balqabaq kimi qidaları yemək rasionuna daxil etmək, yeməkdən 30 dəqiqə öncə və ya sonra ada çayı, çoban yastığı, kətan toxumu və ya nanənin çayını içmək, həmçinin bir mütəxəssis tərəfindən mütəmadi olaraq yoxlanmaq qastritin erkən mərhələlərində aşkar edilməsinə kömək edəcək. Qastrit müalicə oluna bilərmi? Bəli, müalicəsi mümkündür. Əsas müalicə metodları Helicobacter pylori bakteriyasını müalicə etmək üçün antibiotiklər, mədə turşusunu azaldan dərmanlar və pəhriz dəyişiklikləri yer alır. Bəs bu müalicələr nə zaman və necə tətbiq edilməlidir? Sadəcə dərmanlar yetərlidirmi, yoxsa həyat tərzini dəyişmək daha önəmlidir? Burada dayanıb düşünmək vaxtıdır. Bütün bu məlumatları eşitdin. Qastritin necə başladığını, necə irəlilədiyini, hətta hansı ölümcül təhlükələrə yol aça biləcəyini bildin. Qastrit səni içdən-içə yeyən, səssizcə irəliləyən bir düşməndir. O sənə əzab verənə qədər gözləyəcək, səni zəiflədəcək, hətta ən qaranlıq ssenarini gerçəkləşdirəcək. Təbii ki, əgər sən buna icazə versən. Amma seçim sənin əlindədir. İndi özündən soruş.
Mədən üçün bir şey edəcəyəmmi? Əgər bu videoda söylənənlər səni düşündürdüsə, o zaman təkcə izləyib keçmə. Sən öz sağlamlığının sahibisən. Bugündən etibarən özünə verdiyin dəyəri artır və unutma, sən bədəndə necə davranırsansa, o da sənə elə cavab verəcək. Əgər bu video sənin üçün faydalı oldusa, bəyən düyməsinə bas və paylaş ki, daha çox insan bu vacib həqiqətlərlə tanış olsun. Sağlam qal, güclü qal və bədəninə dəyər ver.